abunə ol. Səbirabadda yol qəzasında 2 nəfər xəsarət alıb. Xəbərin məlumatına görə hadisə Salyan-Şirvan avtomobil yolunun Səbirabadın Çöl Beşdəli kəndi ərazisindən keçən hissəsində baş verib. Vaz 2106 markalı avtomobil KAMAZ markalı yük maşını ilə toqquşub. Qəza nəticəsində 2 nəfər müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar Səbirabad rayon sakinləri 1989-cu il təvəllüdlü Şirinov Camil Şamil oğlu və Şirinov Ramil Kərim oğlu Şirvan şəhər mərkəzi xəstəxanasına çatdırılıb. Faktla bağlı araşdırma aparılır.